İyulun 16-sında Azərbaycan Xalq Cəbhəsinin yaranmasının 25 ili tamam olur, yubileydir. Xalq Cəbhəsinin yaranmasını zərur edən ictimai-siyasi vəziyyət nə idi? Mənim fikrimcə, Azərbaycan Xalq Cəbhəsinin yaranması ümumən SSR-də gedən proseslərin tərkib hissəsi idi. 88-ci ildən başlayaraq, Pribaltika Respublikalarında başlanan hərəkat yayıldı SSR-nin cənubuna doğru. Zaqafqaziyada, Gürcüstanda xüsusən, sonra Azərbaycanda və Ermənistan burada doğru hərəkət eləmədi, belə deyək, və Dağlıq Qarabağı özünə birləşdirməyə cəhd elədi. Buna qarşı Azərbaycanda hərəkat başladı və həmin hərəkat sonra Milli Demokratik Azadlıq Hərəkatına çevrildi. 1989-cu il iyulun 16-sına qədər Azərbaycanda çoxsaylı, Azərbaycanın müstəqilliyi uğrunda mübarizə aparan qeyri-legal milli təşkilatlar var idi. Bunlar hansılar idi? Yox, Azərbaycanın azadlığı uğrunda mən deməzdim. Çünki onlar hələ o səviyyə qalxmamışdılar, siyasi yetkinliyə qalxmamışdılar. Amma onların hamısı demək olar ki, mədəni irsin müdafiəsi, xalqın mədəni özgürlüyü uğrunda mübarizə aparan təşkilatlar idi. Çənlibel, ən güclüsü onların içərisində mən düşünürəm ki, Çənlibel təşkilatı idi. Çünki burada həm ziyalılar, yazıçılar, həm də hətta fəhlələr də gəlib orada iştirak eləyirdilər. Onların hamısının məqsədi hələlik o dönəmdə marifləndirmə idi. Xalqı demokratiya uğrunda, xalqın öz tarixini xalqa çatdırmaq və əlbəttə ki, demokratik dəyərlərə keçid idi. Amma o dövrdə onlara dövlət də toxunmurdu, çünki hələ onlar istiqlal şüarı irəli sürməmişlər. Amma 1991-ci ilin oktyabrında müstəqillik haqqında parlament akt qəbul etdi. Bəli. Bu hərəkatın nəticəsi idi. Bu, Azərbaycan Xalq Cəbhəsinin ümumiyyətlə nəticəsi idi. O təşkilatların nəticəsi deyil. O təşkilatlar, bilirsiniz, ümumən Azərbaycan Xalq Cəbhəsi mənim düşüncəmə görə Azərbaycan xalqının ən azı 80%-ni sadəcə əhatə edirdi. Ən müxtəlif dünya görüşlü, ən müxtəlif zövqlü insanların birləşməsi idi. Əvvəlcə onlar birləşmişdilər Qarabağ uğrunda, ondan sonra demokratik dəyərlər uğrunda. Azərbaycan Xalq Cəbhəsi əvvəlcə demokratiya uğrunda savaşa başladı və 89-cu ilin iyul ayının 16-sında yarananda onun qarşısındakı məqsəd nə idi? Demokratiya uğrunda mübarizə idi. Amma sonra yavaş-yavaş həmin ilin oktyabrında həmin Xalq Cəbhəsi Azərbaycanın istiqlal bəyannaməsini elan elətdi və müəllifi də odur. Siz həm də Azadlıq qəzetinin redaktoru müavin olursunuz. Azərbaycanın ilk müstəqil Azad qəzeti. Azadlığın Xalq Cəbhəsi dövründə azadlığı çox idi, indi çoxdur. Yəni, fikir azadlığından söhbət gedir. O zaman yüzlərlə bülletenlər buraxılırdı, sonra qəzetlər buraxılırdı, gizli və açıq. Bugün necədir? Səmimi cavab verir. Bəli. Nəcəf Nəcəfov, rəhmətliyin, Azadlıq qəzeti ilə sənlə mənim işlədiyim Azadlıq qəzeti ilə indiki Azadlıq qəzetini müqayisə eləmək günahdır. Mənim fikrim budur və artıq heç nə demək istəmirəm. Sizin fikrinizcə Azərbaycan Xalq Cəbhəsi tarixi, Azərbaycan Milli Azadlıq tarixi bugün cəmiyyətə, ictimaiyyətə çatdırıla bilirmi reallığı? Yox, yox. Bugünkü gənc nəslin, məsələn 20 yaşlı gənc nəslin 88-dən bu tərəfə 26 il demək olar keçir. İndiki 20 yaşlı nəslin Azərbaycan Xalq Cəbhəsi nə demək olduğu haqqında yalnız yanlış təsəvvürü var. Ona görə ki, 93-cü ildən bu tərəfə demək olar ki, o Azərbaycan Xalq Cəbhəsi söylür, təhqir edilir və onun haqqında yanlış informasiya verilir. Xalqda belə bir təsəvvür yaradılmağa çalışılır ki, güya Xalq Cəbhəsi quldurlardan ibarət idi, əli silahlı adamlardan ibarət idi, xalq dinc yaşaya bilmirdi, gecələr taraq-taraq-taraq,
güllə boran səsindən mümkün deyildi və sər və ilaxır və evlərə meyitlər gəlirdi. Bak bu cür ucuz təbliğatlar gedirdi. Çünki Qarabağda vuruşlar gedirdi. Bu, biz bir yandan şəhidlər xiyabanına gedirik, baş əyirik oradakı insanlara, orada şəhid olan övladlarımıza. Bir yandan da onların ruhlarını biz incidirik. Azərbaycan Xalq Cəbhəsinin tarixi yazılmağa möhtaçdır. Yazılmalıdır, hökmən yazılmalıdır və gənc nəslə də çatdırılmalıdır. Amma bunu dövlət eləməli deyil. Mən belə düşünürəm. Amma əlbəttə muzeylər yaradılması, mərkəzlər yaradılması dövlətin işidir. Amma yazanlar alimlər olmalıdır. Vicdan alimlər çıxmalıdır ortalığa və fondlar. O qədər fondlar var ki, havayı qrantlar alırlar, boş-boş işlərə sərf eləyirlər. Sərf eləsinlər, biri də qrantı sərf eləsin Azərbaycan Xalq Cəbhəsinin tarixini yaratmağa. Azərbaycan Milli Azadlıq Hərəkatı, Azərbaycan Xalq Cəbhəsinin ictimai-siyasi tarixi nəticələri nə oldu? Bax, bu gündən baxanda. Tarixi nəticəsi o oldu ki, Azərbaycanda demokratik təsisatlar, yəni fəaliyyət göstərən partiyalar yarandı. Bu, demokratiyanın ən mühüm ünsürlərindən biri idi. Azad mətbuat yarandı. Fikir azadlığı yarandı. Ondan sonra Azərbaycan müstəqil oldu. Azərbaycan Xalq Cəbhəsinin hakimiyyəti dövründə Azərbaycanın gömrük orqanları yaradıldı, sərhəd qoşunları yaradıldı, Azərbaycanın milli ordusu yarandı, Azərbaycanın valyutası yarandı, Azərbaycanın milli təhsil sistemi yarandı, dərsliklər yarandı, bir ildə 82 dərslik yarandı və biz bu gündə Azərbaycan Xalq Cəbhəsinin nailiyyətlərindən istifadə edirik və onu inkişaf elətdiririk.